Realdasız. Azərbaycanda aparılan peyvəndləmə işləri çərçivəsində bugün 40 yaşdan yuxarı şəxslər peyvənd edilməyə başlayıb. Bayram günlərinə baxmayaraq vətəndaşlar xəstəxana və poliklinikalara müraciət edərək peyvənd edilir və hazırda biz 2 saylı şəhər poliklinikasındayıq və burada aparılan peyvəndləmə işləri ilə bizi poliklinikanın baş həkimi Şahin Quliyev tanış edəcək. Şahin doktor, xoş gördük. Bu işlər barədə bizə məlumat edin, zəhmət olun. Mən 2 nömrəli şəhər poliklinikasının baş həkimi müavinəyəm. Pandemiyaya qarşı mübarizə tədbirləri bütün dünyada tüğyan edir. Bildiyiniz kimi, koronavirus pandemiyasına qarşı bir ildən artıqdır ki, dünyada mübarizə gedir. Bu mübarizə ilk dövrdə insanlarda inamsızlıq olsa da artıq hamını inandırıb ki, pandemiya var, bu xəstəlik var, bu xəstəliyə qarşı mübarizə aparılmalıdır. Koronavirusa qarşı mübarizənin əsas yolu ümumi qoruyucu tədbirlər, yəni maskanın takılması, ara məsafəsinin gözlənilməsi, əllərin yuyulması və s. olsa da cəmiyyətdə bunu biz qalib gəlməkdən ötürü vaksinasiyanın aparılması ən vacib şərtlərdən biridir. Əgər əhali arasında 3-də 2 hissə, yəni bizim nəzərdə tutduğumuz 5-6 milyon əhali vaksinasiyadan keçərsə, bu pandemiya infeksiyasına qarşı mübarizəmizin ən yaxşı tədbiri ola bilərdi. Bildiyimiz kimi, yanvarın 18-dən artıq peyvəndləmə işləri başlanılıb və sizin poliklinikada da bu uğurla davam etdirir. Bununla bağlı bizə məlumat verin. Pandemiyaya qarşı mübarizə vaksinasiya strategiyası barəsində Nazirlər Kabinetinin qərarı verildikdən sonra başlamışdır. 18 yanvardan ilk növbədə tibb işçilərinin, yəni daha çox riskə məruz qalan şəxslərin vaksinasiyasına başlandı. İlk dövrdən bizim poliklinikada da buna hazırlıq işləri görülərək xüsusi vaksinasiya zonası hazırlamışıq. Vaksinasiya zonasına həkim müayinəsi otağı, vaksina otağı və gözləmə otaqları aiddir. Bu otaqlarda bütün lazımi şəraitlər yaradılmışdır. Vaksinasiyanın aparılması üçün ən gözəl tədbirlərdən istifadə edirik. Tibb işçilərindən sonra 65 yaşdan yuxarı şəxslər, sonra 50-65 yaşlı şəxslərin vaksinasiyası aparılır. Bugündən isə 40 yaşdan yuxarı şəxslərin vaksinasiyasına start verilmişdir. Bugün bayram günü olmasına baxmayaraq biz də səhər gəldikdən həmin şəxslərin bizə müraciəti həm randevu vasitəsilə, həm özlərinin birbaşa müraciəti aparılır və vaksinasiyamız davam edir. Hazırki dövrədə təxminən nə qədər vətəndaş müraciət edilib və yaxud vaksin edilib? Deməli, ümumiyyətlə 3000-dən artıq hal-hazıra qədər vaksin olunub. Onların arasında 350-360 nəfərdə artıq hər iki doza yerinə yetirilibdir. Vaksinasiyadan məqsəd nədir? Vaksinasiyadan məqsəd ölüm riskinin azaldılması və ağır xəstəliyin ağır gedişatının azaldılmasıdır. Bu məqsədlə vaksinasiya aparılır. Bu vaksinasiyası prosesində 2 dozadan istifadə olunur. Birinci doza yeridildikdə bədəndə bu xəstəliyə qarşı həssaslıq yaranır. 28 gündən sonra isə ikinci doza ilə bu yaranmış həssaslıq möhkəmləndirilir. Vaksinasiyanın aparılması o demək deyil ki, biz artıq qoruyucu tədbirlərdən istifadə etməməliyik. Hətta ikinci dozadan sonra 40-42 gün ərzində tam immunitet yarana qədər bu qoruyucu tədbirlər davam etdirilməlidir. Çox sağ olun, Şahin doktor, ətraflı məlumata görə. Qeyd edək ki, Azərbaycanda yanvarın 18-dən artıq vaksinasiya prosesinə start verilib və hazırki dövrədək ölkədə 482 mindən çox vətəndaş peyvənd edilib. Bizdən hələlik bu qədər. Real izləyin.